Verilişimizin sonuna yaxın mən sizin hamınızı təbrik edirəm. Yəqin artıq məlumatınız var. Biz Fransada Olimpiya oyunlarında voleybolda yarım finalda çıxmışıq. Xəbəriniz var yoxsa yox? Biz yarım finaldayıq. Təbrik edirəm sizi. Olimpiya oyunlarında bizim voleybolçularımız yarım finala çıxıblar. Çox böyük bir qələbədir. Özdə kimə qalib gəlsə yaxşıdır. Biz Qarabağda Erbənin hininə girdiyimiz kimi Fransada, Parisdə, Olimpiyadada da Çinlilərin, onların o voleybol komandasının hinlərdə girib onları 3-2 məğlub elədik. Biz qalib idi dostlar. Və Türk qoşunları dostlar baxın. Kadrlar size tanıştı mı? Dostlar. Bu kadrlar size tanıştı mı? Biz voleybolda yarım final çıkmışız. Biz Çin'e galip gelmişiz dostlar. Tebrik ederim hamınızı. Tebrik ederim ve çok istedim ki izleyersiniz. Ben özüm voleybol həvəskarıyam açığı. Orta məktəbdən çox belə uzaq qaçmağa xoşlanmazdım, futbolca da oynamazdım. Amma voleybolda yaxşı oynuyordum. Həm də boyum balacaydı deyə qalxa bilmirdim, belə vura bilmirdim. Həmişə dayanırdım bu setkanın altında. Payla bax deyirlər, ha. Topla paylayırdı. Dara qabağa ki, bacarına vursunlar. Və açıq deyim ki, çox vaxta mən olan komanda qudurdu. Niyə? Çünki o idarə eləmək ki, var ha, o oyunu paylamaq, onu əla bacarırdım mən. Bugün də siyasət o işlə məşğulam. Voleybolu çox sevirəm. Və hamınızı bir daha təbrik edirəm. Biz yarım finaldayıq. Biz Çinə qalib gəlmişik. Çinə. 1 milyard 400 milyon olan Çinə biz qalib gəlmişik. Dostlar, siz necə fikirləşirsiniz? Mənim bu sözlərimdən sonra Türkiyədə hər hansı bir jurnalist, hər hansı bir siyasətçi, hər hansı bir sayt, hər hansı bir qəzet, jurnalist yaza bilərmi ki, bu Qurban Məmmədli adlı bir adam var Azərbaycanda, bizim qələbəmizi mənimsəyib. Deyir, biz qalib gəlmişik, güya onlar qalib gəlib Çinə, Türkiyə futbol komandası yox. Deyə bilərlərmi? Mən deyirəm ki, fəxr edirəm, qürur sizi kesirirəm ki, biz yarım finaldayıq. Biz Paris Olimpiya oyunlarında Çinin voleybol komandasına qalib gəlməklə 3-2 hesabı ilə gərgin bir döyüş gedibdir. Çox gərgin bir döyüş getdi. Axırda 15-12 5-ci setimiz götürdük. Biz qalib gəlmişik. Biz yarım finaldayıq. Və bununla qürur duyuram, fəxr edirəm. Bütün Türk dünyasını və voleybolçularımızı təbrik edirəm. Mənim bu sözlərimdən sonra kimsə mənə irad bildirə bilərmi? Kimsə mənə iddiam edə bilərmi ki, mən Türkiyənin voleybol komandasının uğurlarını mənimsəyirəm? Türkiyənin uğurlarını mənimsəyirəm? Deyirəm ki, biz qalib gəlmişik. Azərbaycan göyə qalib gəlib. Bəli, nə mutlu Türküm deyənə. Nə mutlu Azərbaycan vətəndaşıyam deyənə. Nə mutlu Türkiyəliyəm deyənə, dostlar. Azərbaycanın bütün vətəndaşları, bütün etnik qrupları, fərq eləməz, Türk, Talış, Kürt, Ləzgi, Avar, İngroy, Tat, hamız bizim qardaşlarımızdır. Bütün Türk dünyası, bütün Türk dövlətləri bizim qardaşımızdır və biz qalibik. Erdoğan da deyəndə ki, biz girmişik Qarabağa, bu mənada deyil. Bəzi yaramazlar, qanmazlar, bəzi məkirli insanlar, bəzi fitnəkarlar, bəzi qanmadan, bəzi qəstinən nifak toxumu səhbə işləyirlər iki qardaş arasında. İmkan verilməzi inşallah. Eşq olsun hər birinizə dostlar. Mən sizi bir daha salamlayıram. Vaxtınızı, haqqınızı halal edin. Və
Bugün efir vaxtımızda bir 10 dəqiqə də keçdi. Ümid edirəm sizi yormadım, bezdirmədim. Əlimizdən gələn elədik. Buradan TikTok tamaşaçılarına, qardaşlarımıza salamlayıram. 10 nəfər də olsa bizə baxır orada. Sonra baxıram ki, 50 min, 40 min, 100 min baxış var. Eşq olsun. Getdikcə TikTokun da biz efirin qaydasını alacağıq. İnşallah sıralarımız artacaqdır. Gecəniz xeyirə qalsın dostlar. Allah mühəndə olun. Sabah saat 21:00-da görüşmə ümidi ilə. Sağlıqla.